Salam uşaqlar, bugün biz sizinlə Dövlət İmtahan Mərkəzinin hazırladığı 6-cı sinif coğrafiya test tapşırılan edəcək. Bugünkü bölməmiz 3, variant C. Yəni 2 sualdan başlayalım. Birinci sualda deyilir, dağın düzənliyə qovşan hissəsi necə adlanır? Bildiyimiz yumuşaqlar, dağın düzənliyə qovşan hissəsi dağın ətəyi adlanır. Birə doğru cavabımız A variantıdır. Keçən ikinci çalışmaya. Yəni şöyle birinci də doğru cavab A variantıdır, ətək. Keçin ikinci çalışmaya. Uşaqlar, ikinci çalışmada deyilir. Materik tipli yer qalxının qalınlığının çox olması əlaqədardır. A. Bazalt qatının olması ilə. B. Çökmə süxur qatının qalınlığı ilə. C. Granit qatının mövcudluğu ilə. D. Granit qatının olmaması ilə. Bildiyimiz uşaqlar, bazalt süxurunun olması ilədir. Materik tipli yer qalxının qalınlığının çox olması bazalt qatının olması ilədir. Keçin üçüncü çalışmaya. Zəlzələlərin gücü hansı sistem ilə qiymətləndirilir? Bəli uşaqlar, burada doğru cavabımız C variantıdır. 12 ballı Richter skalasına görə. Doğru cavabımız burada C variantıdır. Keçən dördüncü çalışmaya. Azərbaycan və dünyanın müvafiq olaraq ən uca dağ zirvələri. Geniş olaraq Azərbaycanın ən uca zirvəsi nədir? Bazar düzü 66 metrdə bazar düzü. 8848 isə bildiyimiz kimi comalınmadır. İndi keçəyim burada Azərbaycan və dünyanın ən böyük dağlarını seçək. Dünyanın ən böyük dağı burada comalınmadır. Azərbaycanınki isə bazar düzüdür. Doğru cavabımız burada D variantı alındı. Doğru cavab D variantıdır. Keçən 5-ci çalışmaya. Düzənlikləri mütləq hündürlüyünə görə qruplaşdırın. 1-200 metrdə, 2-200-500 metrdə, 3-500 metrdən çox. Gəlin uşaqlar əvvəlcə bunu eləyək. 200 metrədə neçədir bu uşaqlar? Ovalıq. Daha sonra. 2 nədir uşaqlar? Bəli. 2 oldu. Neçə? Gəlin üstü də yazalım. 3. Neçə nədir uşaqlar? Bəli. 3-500 metrdən çoxdur. O isə yayla adlanır. Yayla. Keçəyə baxalım, bu cavablar varmı orada? 1. Ovalıq, yüksəklik, yayla. Demək olar, burada doğru cavabımız A variantıdır. 1. Ovalıqdır, gəlin baxalım. 1. Ovalıqdır. 2. Yüksəklikdir. 3 isə yayladır. Keçəyin 6-cı çalışmaya. Gezirlər harada çox yayılmışdır? A. İslandiya, Kamçatka, Sakit Okyan adlandı. Azərbaycan, Türkiyə, Almaniyada. C. İslandiya, İrlandiya və İtaliyada. D. Kanada, Rusiya və Misiyada. Bildiyimiz uşaqlar, qeyzirlər daha çox İslandiyada, İrlandiyada və İtaliyada. Daha doğrusu, yox. Altıncıda daha çox insanlar, daha çox qeyzirlər İslandiyada, Kamçatkada sakit okuyan adlarında. Yəni, uşaqlar, burada İslandiyada ola bilər. Çünki İslandiyada həmin o isitmə sistemidir. Kamçatkada, bildiyimiz uşaqlar, Kamçatka haradır? Bəli, Rusiyanın Abşal olan, dəniz sərhədində olan yerdir. Yarımada və sakit okyan adlarında. Məsələn üçün buna nəyi misal göstərmək olar? Bəli, buna məsələn üçün İndoneziya adlarını misal göstərmək olar. Doğru cavab A variantıdır. 7-ciyə baxaq. Sxemdə materik yer qabığı təsvir olunmuşdur. Hansı təbəqənin adı soruşulur? Burada uşaqlar burada bizdən bunu soruşulur. Gəlin bunu tapalım. Gəlin işarələyək. Bizdən baxın bunu soruşulur. Buranı tapmalıyıq. İndi bax görək bu haradır. Kimyəvi süxurlu. Nüvə. Granit. Mantia. Bildiyimiz uşaqlar bazalt yer qabığıdır. Mantia ola bilməz. Nüvə də ola bilməz. Kimyəvi süxurlar da ola bilməz. Amma granit doğru cavabdır. Granit. Doğru cavabımız granitdir. C variantıdır. Relifin dəyişməsinə təsir edən xarici amillər. Gəlmiş olar, relifin dəyişməsinə təsir edən xarici amillər. Su, doğrudur. Zəlzələ, külək, buzlaq, vulkan. Bilmiş olar, su, külək, buzlaq, vulkan. Bilmiş olar, burada relifin dəyişməsinə təsir edən xarici amillər su və küləkdir. 1 və 3-dür. Bir də uşaqlar buzlaqlar. Çünki buzlaqlar əridikdə su əmr edilir. Buzlaqlar 1, 3, 4.
Uşaqlar, 9-cu çalışmada deyilir, xəritə sxemdəki rəqəmlərə əsasən Kardelier, And və Himalay dağlarını müəyyən edin. Gəlin müəyyən edək. 4 bildiyimiz kimi uşaqlar Kardelier dağlarıdır. 5, xeyr, 6 And dağlarıdır. Gəlin bunu yaxınlaydı. 6 oldu And dağları və Himalay dağları isə burada yerləşir 7. Demə olacaq, Kardelier 4, And 6 və Himalay dağları isə 7 olaraq doğru qəbul edilmişdir. Keçəyin indi 10-cu çalışmaya. Magmatik süxurlar, metamorfik süxurlar. Bildiyimiz kimi uşaqlar, magmatik süxurlar hansılardır? Bildiyimiz kimi uşaqlar, maqmanın əriməsi nəticəsində, soyulması nəticəsində meydana gəlir. Metamorfik süxurlar isə çevrilmə nəticəsində əmələ gəlir. Məsələn uşaqlar, magmatik süxurlara aid olanları gələn seçək. Gəlin birinciyə baxaq. Magmatik süxurlara aid olanları seçək. Əvvəlcə uşaqlar burada magmatik süxurlara aid olanlar. Gəlin baxaq. 1. Magmatik süxurlar. A. Kvarsit. Bildiyimiz kimi uşaqlar, kvarsit nəyə aiddir? Metamorfik süxurlara. 2 olacaq. A. Granit 1 aiddir. 1 olacaq. B. Magmatik süxurdur. C. Grafit. Bildiyimiz kimi uşaqlar, grafit heç birinə aid deyil. D. Bazalt. Bildiyimiz kimi uşaqlar, bazalt isə magmatik süxura aiddir. Daha doğrusu C variantı deyil, D variantı. Və qneys. Qneys isə bildiyimiz kimi uşaqlar nədən hazırlanır? Bəli, qneys granitdən əmələ gəlir. O da metamorfik süxurdur. Demə uşaqlar bizim doğru cavablarımız oldu. 1-ə B, D, 2-ə isə A və E. Uşaqlar, əgər bu video sizin üçün maraqlı olduysa, kanalımı like edin, bəyənməyi. Əgər daha çox maraqlı olduysa, kanalıma abunə olmağı unutmayın. Gələn dərslərdə görüşənədək.